Sən bura niyə gəlmisən, hə? Oğurluğa gəlmisən, elədir? Boynunu al. Tez ol, mənə cavab ver. Mən oğru deyiləm. Mən sadəcə balerinaya baxırdım. Yalandı. Ciblərini göstər. Bırax məni. Onu rahat bırax. O bura oğurluğa gəlib. Yox, deyiləm. Mən oğru deyiləm. Məncə sən yaxşı düşün. Əgər onu buraxmasan, onda onun bura necə girdiyi barədə rəhbərliyə hesabat verməli olacaqsan. Bildiyimə görə giriş çıxışları nəzarət eləmək sənin işindir. Sən doğrudan istəyirsən ki, ona görə işini itirəsən? Qaç buradan. Dayanın, get dedim, tez ol. Mənim oğurlamağa heç nəyim yoxdur. Mən danışa bilmirəm. Məni qorduğunuz üçün sizə təşəkkür etmək istədim. Sən artıq sözünü dedin.